Ya Allah, əziz dostlar, hər birinizi salamlayırıq. Bu gün Biləcəri ATV villaları ərazisində iki otaqlı evimiz satışa çıxarıldı. Gördüyünüz kimi bura evin həyətyanı sahəsidir. Belə bir həyəti var. Hamam, sanuzel həyətdədir. Təmirli evdir. Qapıdan içəri giririk, burada bir otaq var. Gördüyünüz kimi təmirlidir, tam təmirlidir. Burada belə bir mətbəxi var. Evin mətbəx hissəsidir. Çox gözəl və səliqəli bir evdir. Pəncərələr də öz həyətinə baxır. Burada da belə bir yataq otağı var. Xudmanın bu belə yataq otağı var. Əziz dostlar, bu evin qiyməti 33 min manat satışa çıxarılıb. ATV villalarına yaxındır. Biləcəri Binəqədi DSX yoluna 5-10 dəqiqəlik məsafədədir. Gözəl bir yerdə yerləşir. Məhəllə də geniş bir məhəllədir. Kimə maraqlı olsa bizimlə əlaqə saxlaya bilər. Ev sahibi 33 min manat deyil. İnşallah ki, reallıq olsa endirim edəcək. Kimə maraqlı olsa bizimlə əlaqə saxlaya bilər. Gəlib evə yaxından baxa bilər. Allah evi olmayanlara ev qismət eləsin inşallah.